Hər vaxtınız xeyir, əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, bir daha hər birinizi Kisail İnternet Televiziyasının efirindən salamlayıram. Hər zaman olduğu kimi efirdə siyasi baxış verilişini izlərsiniz. Əziz tamaşaçılar, bugün verilişimizdə ölkə başçısı cənab İlham Əliyevin COVID-19 pandemiyasının, habelə beynəlxalq bazarlardakı qiymət artımlarının ölkə daxili inflyasiyaya və əmək pensiyacılarının sosial rifahına mənfi təsirin yumuşaldılması məqsədi ilə əmək pensiyacılarının sosial müdafiəsi sahəsində əlavə tədbirlər haqqında 8 fevral 2022-ci il tarixli sərəncamı ətrafında müzakirələr aparacaq. Təbii ki, qonağımız Milli Məclisin deputatı Vüqar Bayramovdur. Vüqar müəllim, xoş gəlmisiniz, xoş gördük sizin studiyamızda. Vüqar müəllim, istərdim ilk olaraq əmək pensiyacıların sosial müdafiəsi sahəsində bilirik ki, ölkə başçısı ötən həftə, daha doğrusu 8 fevral tarixində sərəncam imzaladı. Təbii ki, sosial paketin hələ də davam etdiyinin şahidi oluruq. Bu barədə, sərəncam barəsində istərdim sizin fikirlərinizi öyrənək, sərəncama nələr daxildir? Təbii ki, gözləndiyi kimi 2022-ci il bütövlükdə sosial sferada həm təminatın gücləndirilməsi, həm də dövlət büdcəsinin bu istiqamətə daha çox vəsaitin ayrılması ilə yadda qalacaq. Çünki artıq 2021-ci ilin sonlarında dövlət başçısı tərəfindən sosial paketə daxil olan istiqamətlər üzrə əmək haqqı, beləcə də təqaüdlərin artırılması ilə bağlı sərəncamlar oldu. Və həmin sərəncamlar 2022-ci ildə də davam edir. Və bir tərəfdə nəzərə alsaq ki, 2021-ci ildə dünya bazarında bütövlükdə ərzaq, beləcə də qeyri-ərzaq məhsullarının qiymətlərində kəskin artımlar müşahidə olundu. Xüsusən də dünya bazarında ərzaq məhsullarının qiyməti 38% artdı. Taxıl məhsullarının qiymətində 45%-ə yaxın artım qeydə alındı ki, bu da təbii ki, Azərbaycanın istehlak bazarına təsir göstərdi və məhz cənab prezident həm qiymət artımlarının təsirlərini minimumlaşdırması, həm də təbii ki, COVID-19-un yaratdığı təsirlərin azaldılması üçün sosial paketin hazırlanması və icrası ilə bağlı göstəriş verdi. Artıq sosial paket icra olunur və sosial paket 2022-ci ilin dövlət büdcəsində də xərc olaraq öz əksini tapdı. Nəzərə alsaq ki, həm bütövlükdə 2022-ci ilin dövlət büdcəsinin xərclərinin 46,4%-i birbaşa sosial sferiyə yönələcək. Bu əslində müstəqillik dövründə sosial xərclərin büdcə xərclərində payı baxımından ən böyük göstəricidir. Və qeyd etmək lazımdır ki, müstəqillik illərində heç zaman sosial xərclərinin büdcə xərclərindəki payı 45%-dən çox olmamışdı, amma 2022-ci ildə artıq bu 46%-i belə keçdi. Bu, eyni zamanda büdcədən 14 milyard manat vəsaitin sosial sferiyə ayrılması anlamına gəlir və sosial istiqamətə ayrılacaq vəsaitlər, həm də təbii sosial paketin maliyyələşdirilməsi baxımından vacib idi və sosial paket 1,5 milyard manatdan artıq əlavə xərcə malik olan bir paketdir və təxminən 2 milyondan artıq vətəndaşımızı əhatə edəcək bir paketdir. Artıq və qeyd etdiyiniz kimi, əvvəlki dövrlərdə də biz sosial paket çərçivəsində cənab prezident tərəfindən sərəncamların imzalanmasını müşahidə etdi və sonuncu sərəncam əslində pensiyaların indeksasiyası ilə bağlı olmaqla yanaşı, həm də əmək pensiyası alan vətəndaşlarımıza indeksasiyanın yanaşı və 2022-ci ildə süsü ayrıca yardımın həyata keçirilməsini özündə etib etdi. Bildiyiniz kimi, əmək pensiyaları haqqında qanun əsasən, əmək pensiyaları məbləği əvvəlki ildə orta aylıq əmək haqqdakı artım tempini indeksasiya olunur, indeksləşdirilir. Pensiya kapitalı isə əvvəlki ildə istehlak bazarındakı qiymət artımlarını və ya inflyasiya səviyyəsinə indeksləşdirir. Yəni, və o baxımdan sərəncamda həm əmək pensiyalarının 2021-ci ildə orta aylıq əmək haqqdakı artıma indeksasiya olunması, indeksləşdirilməsi öz əksini tapdı. Eyni zaman təbii ki, pensiya kapitalında da indeksləşdirməklə artımların olması artıq reallaşdı. Təbii ki, 2021-ci il pandemiya ilə idi və xüsusən nəzərə alsaq ki, 2021-ci ilin ilk ayı sərt karantin tədbirləri ilə yadda qaldı. Daha sonraki aylarda karantin tədbirləri müəyyən qədər yumşalsa da belə, bu bütövlükdə biz ilin ikinci yarısında karantin tədbirlərinin yumşalmasını, daha çox yumşalmasını müşahidə etdik. Bu da təbii ki, orta aylıq əmək haqqdakı faizə təsir göstərən faktorlardan biri idi və bu kontekstdə cənab prezidentin xüsusən də yardımların verilməsi ilə bağlı göstərişi və bu istiqamətdə sərəncamdakı sonlanan məsələlər, həm də təbii ki,
dövlət başçımızın və bütövlət Azərbaycan dövlətinin pensiyacılara sözü qayğısının nümunəsi kimi xarakteriz olunmalıdır. Çünki yalnız indeksasiya olunmadı, həm də pensiyacılara rüftəlli manat olmaq şərti ilə 50-200 manat yardım həyata keçiriləcək. Bu təbii ki, növbəti illərdə bütövlükdə məqsəd də ondan ibarətdir ki, həm indeksasiya sisteminin təkmilləşdirilməsi, həm eyni zamanda bütövlükdə daha çox dəstəyin yönəldilməsi, hətta yəni, baxmayaraq pandemiya da, baxmayaraq Azərbaycan müharibədən yeni çıxmış ölkədir və işğaldan az olmuş ərazilərimizin bərpasının son 2 ildə, 2021 və 2022-ci illərdə 4,4 milyard manat vəsaitin ayrılması büdcələrdə 2 ilin büdcəsinin öz əksini tapdı. Amma rəğmən təbii ki, sosial, bütün bunlarla yanaşı sosial təmirat da əsas istiqamətlərdən, əsas prioritetlərdən olaraq qalmaqdadır. Və artıq bildiyiniz kimi pensiyalar indeksasiya olunaraq vətəndaşlara təqdim olub, onların kartlarının köçürülüb və 200 manat yardım isə hər ayın birinci, hər ilin birinci ayında 50 manat olmaq şərti ilə pensiya kartlarına əlavə olunacaq. O pensiya məbləğinin asılı olmayaraq, bildiyiniz kimi, 200 manat hər bir əmək pensiyası alan vətəndaşımıza şamil olur və bundan istifadə imkanları olacaq. Və digər mühüm məqam pensiya kapitalının indeksləşdirilməsi ilə bağlıdır. Bu əslində çox vacib məqamlardan biridir. Bildiyiniz kimi, hər bir işçi o cümlədən, təbii ki, bizlər də, siz də çalışdığımız dövrdə və hazırda öz əmək haqqımızdan sosial ödənişlər edirik. Və sosial ödənişlər etdiyimizə görə bu dönəşəyə itibarilə bizim sosial kapitalımızın, pensiya kapitalımızın formalaşmasına gətirib çıxarır ki, bu da gələcəkdə həm də bizim pensiya almaq üçün bir baza rolunu oynayır. Və bu zaman artıq yığılmış pensiya kapitalının inflyasiyadan qorunması və yəni reallığın real məbləğin gözlənilməsi vacib. Yəni, il ərzində nə qədər inflyasiya qeydə alınırsa, ona uyğun olaraq pensiya kapitalı indeksləşdirilməsi həyata keçirilir ki, istehlak bazarındakı qiymət artımları pensiya kapitalının real dəyərini azaltmasın. Bu, təbii ki, həm də ona görə vacibdir ki, avtomatik olaraq hər ilin əvvəlində pensiya kapitalı əvvəlki ilin inflyasiya səviyyəsinin indeksasiya olunur və artırır. Məsələn, sizin 10 min manatlıq pensiya kapitalınız varsa və dekabrın sonunda artıq il bağlananda 2021-ci ildə pensiya kapitalınız 10 min manatdırsa, avtomatik olaraq artıq yanvar ayında onun üzərinə 6,7% əlavə olunur. Yəni, sizin pensiya kapitalınız 6,7% avtomatik olaraq artırılır. Burada təbii ki, yəni bu artı 670 manat əlavə olunur. Burada da məqsəd ondan ibarətdir və avtomatik olaraq yanvarın birindən sizin pensiya kapitalınız, təbii ki, o yanvarda ödənişlərə də kətdi, artıq 10.670 manata qədər çatdırılır. Yəni 670 manat dövlət tərəfindən həmin kapitala əlavələr olunur və məqsəd ondan ibarətdir ki, sizin pensiya kapitalına inflyasiya təsir etməsin. Digər, yəni məbləğdən asılı olmayaraq bütün pensiya kapitalları artıq yanvarın birindən etibarən 6,7% indeksləşdirildi və hər bir pensiya kapitalında bu artımlar da müşahidə olunur və bu da həm də bu ona görə vacib məqamdır ki, bu təbii ki, növbəti mərhələdə artıq pensiya yaşı tamam olan zaman vətəndaşın daha çox pensiya almasını təmin etməsinə imkan yaradır. Çünki pensiya məbləği bütövlükdə pensiyanın məbləği bütövlükdə pensiya kapitalının pensiya üçün müəyyənləşdirilmiş illərə və aylara bölünərək müəyyənləşir. Məsələn, vətəndaş pensiya çıxırsa, yəni aydın üçün qeyd etmək istəyirəm, vətəndaş pensiya çıxan zaman onun pensiya kapitalındakı vəsait çox önəmlidir və bu zaman xüsusən 2006-cı ilədək stajlar, 2006-cı ildən sonra, yanvarın birindən sonra isə pensiya kapitalındakı yığımlar nəzərə alınır. Və nəticə itibarilə pensiya kapitalında olan məbləğ, o 12 il və ya 144 aya bölünür. Məsələn, sizin pensiya kapitalında, kapitalınızda 70 min manat artıq pensiya yaşı tamam olanda məbləğ varsa, həmin məbləğ 144 aya bölünür. Alınan məbləğ sizin əmək pensiyası, yəni pensiya məbləğiniz olur. Ona görə də pensiya kapitalındakı artımlar
bu kontekstdən çox vacibdir. Pensiya kapitalındakı artımlar həm də orta aylıq əmək pensiyanızın məbləğini mənəşir və indeksləşdirmə də təbii ki, pensiya yaşına çatanda pensiya kapitalının daha çox artması baxımından vacibdir. Çünki hər il indeksləşdirmə gedir, hər il yığdığınız pensiya kapitalı indeksləşdirir, faiz əlavə olunur. Bu da təbii ki, artıq pensiya yaşı tam olan vətəndaşlarımızın indeksləşdirmə nəticəsində pensiya yaşı tamam olan zaman pensiya kapitalının məbləğinin artmasına gətirib çıxarır. Aydındır. Vüqar müəllim, ümumiyyətlə hərbiçilərimizin pensiyasında artım gözlənilirmi? Bilirsiniz ki, bu da daha çox hərbiçilərimizi maraqlandıran suallardan biridir. Bildiyiniz kimi, burada əmək pensiyaları haqqında qanun əsasən, əmək pensiyaları həm pensiya yığımları, yəni bizim biraz öncə izah qeyd etdiyimiz kimi pensiya kapitalı əsasında formalaşır. Digər isə məhz əlavələr hesabında, əlavələrin əsasində pensiyanın pensiya məbləğinin müəyyənləşdirilməsidir. Məsələn, elə sektorlar var ki, həmin sektorlarda pensiya məbləği artıq yığımlara deyil, daha çox yığımlara deyil, həmin sektorda çalışan mövcud işçilərin əmək haqlarına uyğunlaşdırılır. Yəni, avtomatik olaraq həmin sektorda əmək haqqı artımı baş verirsə, nəticədə həmin artıq pensiya çıxmış, məsələn, hərbiçilərin pensiyalarının təsir göstərir. Amma təbii ki, biz də təklif edirdik və müzakirə olunan məsələlərdən idi və xüsusən də xüsusilə qeyd etmək lazımdır ki, möhtərəm Cənab Prezidentin ümumiyyətlə bu həm pensiya, həm hərbi sektora, hərbiçilər xüsusi qayğısı, diqqəti var və sərəncamda da bu öz əksini tapdı və Cənab Prezident tərəfindən imzalanmış sərəncamda Nazirlər Kabinetinin bir ay ərzində məhz əlavələr alan, yəni qulluğa görə əlavələr alan təxminən 99 min vətəndaşımızın pensiyaların indeksasiyası və eyni zamanda yardımların verilməsi ilə bağlı təkliflərin hazırlanması və Cənab Prezidentin təqdim olunması nəzərdə tutulur və bu o deməkdir ki, martın 8-nə qədər artıq Nazirlər Kabineti tərəfindən təkliflər ölkə rəhbərinə təqdim olunacaq və daha sonra isə biz artıq həmin vətəndaşlarımızın, o cümlədən təbii ki, hərbiçilərimizin də pensiyaların indeksləşdirmə sisteminin hazırlanması və tətbiq olunmasını müşahidə edə biləcəyik. Və təbii ki, bu istiqamətdə Nazirlər Kabineti tərəfindən artıq işlər aparılır və qeyd etdiyimiz kimi artıq martın ilk həftəsinin sonunda bu təqdim, yəni ikinci həftəsinin birinci gündə daha doğrusu bu, ona dək möhtərəm prezidentə təqdim olunacaq. Daha sonra isə dövlət başçısı tərəfindən bu məsələlərlə bağlı sərəncam olacaq. Və gözlənir ki, təbii ki, artıq bunlardan sonra Nazirlər Kabineti tərəfindən hazırlanan təkliflərdən və mexanizmdən sonra hərbiçilərimizin maaşında da artımlar olacaq, indeksasiya sisteminin tətbiq olunması ilə bağlı və təbii ki, bildiyiniz kimi bu 100 minə yaxın vətəndaşımızla bağlı öncədə qeyd etdiyimiz kimi əmək haqqı mövcud həmin sektordakı əmək haqqı onların pensiyalarının məbləği baxımından çox vacibdir və əmək pensiyaları haqqında qanun isə əmək pensiyalarının və eyni zamanda yığım əsasında formalaşmış əmək pensiyalarının indeksasiyası nəzər tutulana görə artıq yeni bir mexanizmin hazırlanması və təbii ki, buna uyğun olaraq da qanunvericilik dəyişikliklərinin olacağı gözlənir. Ona görə də təbii ki, hərbiçilərimiz və digər bizim qulluğa görə əlavələr əsasında pensiyalanan vətəndaşlarımızın da pensiyalardakı artımın həyata keçiriləcək, çox yaxın zamanlarda həyata keçiriləcək, reallaşacağı gözlənir. Yardımla bağlı da Cənab Prezident tərəfindən, yəni həmin vətəndaşlarımızın yardımın ödənilməsi ilə bağlı da Cənab Prezident tərəfindən də göstərişlər var. Ona görə də bu ondan xəbər verir ki, sərəncam yalnız əmək pensiyasıdır, həm də qulluğu görə əlavələr əsasında pensiyalanan vətəndaşlarımızın da sosial təminatının gücləndirilməsini özündə etib edib. Ona görə də artıq təbii ki, əmək pensiyası alan vətəndaşlarımızın pensiyaların indeksasiyası və yardımların ödənilməsi mexanizmi qanunvericilikdə var və onun üçün hər hansı bir qanunverici və yeni mexanizm hazırlanmasına ehtiyac yoxdur. Ona görə də həmin vətəndaşlarımız, yəni bütün əmək pensiyası alanların təxminən 90%-dən çoxu, 92%-i artıq bu imkanla yararlana bildi, indeksasiya olundu, yardımlar ödənildi və bu kontekstdən artıq digər 8% pensiyalı vətəndaşlarımız və ya sayı etibarən 99 min vətəndaşlarımızın isə pensiyaların indeksasiyası və yardımların ödənilməsi ilə bağlı mexanizm artıq hazırlanır. Ona görə də
Çox yaxın zamanlarda təbii ki bizim hərbiçi, pensiyadan hərbiçilərimiz və digər qulluğa görə ələbə əsasında pensiyalanan vətəndaşlarımız təbii ki bu imkandan da istifadə edə biləcəklər. Aydındır. Vüqar müəllim, ölkə başçısının güzəşli ipoteka xidmətlərindən istifadə edə bilən şəxslərə dəyişiklik edilməsi ilə bağlı növbəti bir sərəncamı olubdur. Ümumiyyətlə, bu sərəncam ipoteka anlayışı və ipotekadan kimlərin istifadə edə bilməsi, belə deyək ki, mövzusunun aktuallığını yenə də yaradıbdır. Ümumiyyətlə, istərdim bununla bağlı fikirlərinizi öyrənək ki, hansı dəyişikliklər edilibdir? Buyurun. Bütövlükdə bildiyiniz kimi hazırda 3 növ ipoteka təklif olunur. Daxili ipoteka kreditləri birbaşa bankların daxili vəsaitləri hesabına təklif olunan ipoteka kreditləridir. Adi ipoteka kreditləri bu 8%-dən təklif olunmaqla ipoteka və kredit zəmanət fondu tərəfindən yerləşdirilən istiqrazların satışından əldə edilən gəlir hesabına formalaşdırılan maliyyə mənbəyidir və bu 8% olmaqla praktik olaraq ödəmə qabiliyyəti olan vətəndaşlarımıza təklif olunur. Burada sadəcə pensiya yaşı ilə bağlı limitlər var və xeyli vətəndaşlarımız da bu cümlədən bir jurnalistlərimiz də artıq bu imkandan faydalanıblar. Digər güzəşli ipotekadır. Biz bildiyiniz kimi bu vacib məqamlardan biri siz qeyd etdiyiniz məsələ ilə bağlı artıq sizlərin, yəni jurnalistlərin güzəşli ipotekadan istifadə imkanı müəyyənləşməsidir. Belə bir imkanın jurnalistlərə verilməsidir və güzəşli ipoteka digər ipoteka kreditlərinə nisbətən daha aşağı faizlə verilən ipoteka kreditləridir. Kreditlərin illik faizi 4%-dir. 100 min manat olmaq şərti ilə təqdim olunur. İlkin ödəniş adi və daxili ipoteka kreditlərinə müqayisədə daha azdır, 10%-dir. Və artıq jurnalistlər də məhz bu imkandan faydalana biləcəklər. Və bunun əsas özəlliyi onlar ibarətdir ki, əvvəla uzun müddətlidir. Uzun müddətli kredit götürəndə bu aylıq ödəniş məbləğlərinin azalmasına gətirib çıxarır. Yəni biz, uzun müddət deyəndə nə qədər? 25 ilə qədər 25 ilə. Artıq jurnalist götürə bilir və digər çox mühüm məqamlardan biri manatla verilməsidir. Yəni jurnalistlərimiz digər bildiyim kateqoriya orada kateqoriya yalnız jurnalistlərlə məhdudlaşmır. Jurnalistlər əlavə olundu orada. Bizim orta məktəb 3 il orta məktəb çalışan müəllimlərimiz, məcburi köçkünlər, şəhid ailələri, hərbiçilər, hərbiçilərimiz, o cümlədən dövlət qulluqçuları, eyni zamanda elmi dərəcəsi olanlar və eləcə də idmançılarımız o həmin kateqoriyada güzəşli ipotekadan istifadə etmək imkanlara malikdirlər. Ona görə bu imkan əslində praktik olaraq bizim daha çox sosial təminata ehtiyacı olan və eyni zamanda prioritet sektorlarda çalışan vətəndaşlarımıza təklif olunur və bu zaman təbii ki, ən mühüm məqamlardan biri vətəndaşın əslində ipoteka kreditindən istifadə edən zaman məhz özünün mənzil özü seçməsi, istədiyi yerdən, daha uyğun yerdə mənzil alaraq güzəşli ipoteka kreditindən götürərək məhz onun imkanlardan faydalanması anlamına gəlir. Və bu zaman təbii ki, indi artıq jurnalistlərin müraciəti ilə bağlı prosedurlar hazırlanacaq və jurnalistlər bildiyiniz kimi həmin imkandan faydalana biləcəklər. Gənc ailələr beləcə də, yəni burada 5 ilə dək işləmiş gənc ailələr və eyni zamanda bildiyiniz kimi dövlət qulluqçularına bağlı belə bir limit var. 15 ildən artıq işləyirlərsə, bu zaman gənc ailə olmadan belə müraciət etmək hüquqına malikdirlər. Ona görə məqsəd ondan ibarətdir ki, jurnalistlərin mənzil problemi məhz güzəşli ipoteka krediti təklif olunmaqla və bu imkandan yararlanmaqla həll olunsun. Bir digər mühüm məqam ondan ibarətdir ki, yəni ki, siz jurnalist olaraq bunu daha çox müşahidə edirsiniz. Bugün bizim xeyli sayda media qurumunda çalışan jurnalistlərimiz əmək müqaviləsi deyil, xidməti müqavilələri ilə çalışırlar. Yəni onlar yazdıqlarına görə qanunlar alırlar və ya hazırladıqları reportajı yerinə qanunlar alırlar. O baxımdan qanunvericilik həm də xidməti müqavilələri ilə çalışan jurnalistlərin də müraciət edib, mənzil, ipoteka götürüb, mənzil almasına imkan yaradır. Ona görə, çünki bəzən belə bir suallar da yaranır ki, əmək müqaviləsi yoxdur, müraciət etmək mümkün olacaqmı? Amma bu kontekstdən xüsusilə qeyd etmək istərdim ki, Nazirlər Kabinetinin müvafiq qərarının əsasən xidməti müqavilə ilə də çalışan vətəndaşlarımız ipoteka kreditlərindən yararlanmaq imkanına malikdirlər.
Ona görə də xidməti müqaviləni çalışan jurnalistlərimizlə müraciət edərək güzəşli ipoteka kreditlərindən yararlanma imkanına malik olacaq. Çünki onlar da gəlir əldə edirlər, onların da xidməti müqavilə əsasında müəyyən öhdəlikləri var, onu yerinə yetirirlər. Ona görə o baxımdan bu həm də yalnız əmək müqaviləsi, həm də xidməti müqavilə çalışan vətəndaşlarımız üçün də ipoteka götürüb, güzəşli ipoteka götürüb mənzil problemi həll etmək üçün vacib vasitələrdən biri olacaq. Və xüsusən qeyd etmək istərdim, 2022-ci ildə ipoteka kreditləşməsi üçün ayrılan vəsaitin həcmində də 20% artım qeydə alınacaq. Artıq bu büdcədə öz əksini tapıb. Ona görə də 2022-ci ildə daha çox vəsaitin ipoteka kreditləşməsinə əvvəlki illərlə müqayisədə ayrılması nəzərdə tutulur. Biz o anlama gəlir ki, inşallah siz jurnalistlər bu imkandan daha çox faydalanı biləcəksiniz. Təşəkkür edirik Vüqar müəllim. Minnətdarlığımızı bildiririk ətraflı müzakirələrə görə. Bir daha isə çox sağ ol deyirik. Sağ olun. Belə əziz tamaşaçılar, dəyərli izləyicilərimiz, daha bir verilişimizin sonuna gəldik. Bugün ölkə gündəmini Milli Məclisin deputatı Vüqar Bayramovla müzakirə etdik. Sağ olun əziz tamaşaçılar. Gələn görüşlərə dək ən əsas sözümüzdə müğayət olun.